Hər vaxtınız xeyir, sizinlə Sakit Redaktor podcastıdır. Bugün sizinlə Azərbaycan Xalq Cümhuriyyətinin böyük şəxsiyyətlərindən olan Nağı bəy Şeyx Samanlı və onun xatirələri haqqında danışacağam. Azərbaycan Xalq Cümhuriyyəti deyəndə ilk öncə ağlımıza Rəsulzadə, Topçubaşov, Nəsib bəy Yusifbəyli, Fətəli xan Xoyski gəlir. Amma bütün bu adlar arasında çox da çəkilməyən bir ad var, söhbət Nağı bəy Şeyx Samanlıdan gedir. Bəs bu insan kimdir? Niyə məhz ondan bugün sizə danışacağım? Nağı bəy Şeyx Samanlı Azərbaycan Xalq Cümhuriyyətinin xüsusi xidmət orqanlarının rəhbəridir. Bu adam Beriyanın rəhbəri olub. Bəli, SSR-nin əsas fiqurlarından biri olan Lavrenti Beriyanın gənc yaşlarda rəhbəri məhz Nağı bəy Şeyx Samanlı olub. Bu yaxınlarda onun xatirələr kitabını oxudum. Nağı bəy Şeyx Samanlının və mən istəyirəm ki, həmin xatirələr kitabının ən maraqlı məqamlarını bugün sizinlə bölüşüm. Kitabda Nağı bəy Şeyx Samanlının hətta 1-ci Dünya Müharibəsindən öncə və 1-ci Dünya Müharibəsi dövründə Azərbaycan üçün etdikləri, türk əsirlərin xilas edilməsi, onlara tibbi yardım göstərilməsi sayəsində xidmətləri göstərilib. Və burada bir dənə maraqlı fakt var. Deməli, kitabın alsaz, kitabın 45-ci səhifəsinə nəzər yetirin. Orada Gəncədəki almanların necə xilas edilməsindən danışılır. Belə ki, Birinci Dünya Müharibəsində Almanya Rusiya İmperiyasının düşməni idi. Onlar müharibə apardılar və müharibə başlayan kimi Gəncədəki almanları Sibirə sürgünləmək istəyirlər. Maraqlıdır ki, Gəncə əhalisinin təkidindən sonra bu qərar ləğv edilir və faktiki olaraq Gəncədəki almanları Sibir sürgünündən gəncəlilər xilas etmiş olurlar. Nağı bəy Şeyx Samanlı təəssüflə burada qeyd edir ki, 2-ci Dünya Müharibəsində gəncəlilər buna nail ola bilməmişdir. Bu da təbii ki, gəncəlilərin yox, ilk növbədə Sovet hakimiyyətinin çarizmindən daha qəddar, daha despotizm bir xüsusiyyətə malik olması idi. Mənə ən maraqlı gələn şəxsən bu kitabda Qafqaz İslam Ordusu ilə bağlı, onun Bakıya gətirilməsi ilə bağlı idi. Bildiyiniz kimi, Qafqaz İslam Ordusu 1918-ci ilin sentyabrında Bakını azad etmiş qoşundur, müzəffər bir ordudur. Onlar deməli, necə gətirilmişdilər? Hələ 1918-ci ilin əvvəlində Nağı bəy Şeyx Samanlı İstanbula yollanır. Orada Türkiyənin, Osmanlı dövlətinin rəhbər şəxsəni, hətta sultanla da görüşür. Və burada belə bir məsələ qalxır ki, Azərbaycana kömək etmək. Problem onda idi ki, Azərbaycan Cumhuriyyəti onda hələ qurulmamışdı. Amma hətta Cumhuriyyət qurulmamış belə bu məsələlər üzərində işləyir də. Mən sizə qısa danışacağım, yəni ətraflı kitabda oxuya bilərsiniz. Deməli, Nağı bəy Şeyx Samanlı orada vəzirlə, daha sonra sultanla görüşür və qərarı gəlir ki, bəli, Azərbaycana yardım edilməlidir. Bir uzun müddət keçir, Azərbaycan Xalq Cümhuriyyəti elan olunur 28 mayda və yəni, tarix kitablarından da bildiyiniz kimi iyunun 4-də artıq imzalanmışdı qarşılıqlı yardım və dostluq haqqında müqavilə. Amma bu müqavilə imzalanmamışdan artıq əvvəl Türk ordusunun Azərbaycana gəlməsi üçün bir xeyli işlər görülmüşdü və o dövrdə bir dənə maraqlı fakt var ki, Ənvər Paşa faktiki olaraq deməli, Daxili İşlər Naziri idi Türkiyənin və o bütün bu məsələlərə, yəni hərbi və digər məsələlərə nəzarət edirdi. Və Nağı bəy Şeyx Samanlı onunla da görüşmüşdü və ona bildirmişdi ki, sənin cavan və təcrübəli igid bir qardaşın var, Nuru Paşa. Gəl, Nuru Paşa həmin Qafqaz İslam Ordusunun rəhbəri olsun. Niyə görə? Burada deyir ki, həmin vaxtı Qafqaz İslam Ordusunun komandanı Ömər Fərux Əfəndi olmalı idi. Söhbət Osmanlı Şahzadəsindən gedir. Amma o Ənvər Paşa deyir ki, mən həmin şəxsi tez-tez oteldə içki içərkən, vodka içərkən görürəm.
Bizlərdə alkoqola münasibət elə də deyil. Bəlkə yəni əvəz axtarmaq məsələsinə baxaq. Yəni orada bir də maraqlı dialoq olur ki, Ənvər Paşa soruşur ki, bəyəm sizdə vodka içmirlər? Nağı bir şəxs zamanı isə cavab verir ki, bizdə daha yüngül içkilər içilir, vodka içilmir. Təbii ki, Nağı bir şəxs zamanlığının, təbii ki deyil, amma bu mənim fikrimdir, yəni heç yerdə oxumamışım ki, bu ilk növbədə daha çox bəhanə idi bu vodka və yaxud da şərab məsələsi. Əsas məqsəd daha təcrübəli, Ənvər Paşanın da inandığı bir hərbi komandan olması idi ki burada. Çünki adını çəkdiyim Ömər Fərrux Əfəndi Osmanlı şahzadəsi olsa da bunun belə bir hərbi potensialı yox idi həmin şəxsin. Ona görə də təbii ki problemlərlə üzləşə bilərdi Qafqaz İslam Ordusu. Amma yekun nəticədə gördük ki Nağı bəy Şeyx Samanlının təklifindən, israrından sonra Nuri Paşa komandan oldu və həmin ordu zəfər qazandı, Bakını azad etdi. Komandan olmayan Ömər Fərrux Əfəndi isə indi futbol azarkeşlər mənə daha diqqətlə dinləsinlər. 1919-24-cü illər ərzində Fənərbaxça futbol klubunun prezidenti olub həmin şəxs. Çox maraqlı faktdır mənə görə. Yəni ağlıma gəlməz ki, nə vaxtsa Qafqaz İslam Ordusu və Fənərbaxça futbol klubu hansısa bir məqamda bir kontekstdə işlənəcək. Kitabda mənə ən maraqlı gələn digər məqam isə Beriya ilə təbii ki bağlı idi. Beriya Sovet İttifaqı miqyasında bir fiqurdu. Adam əli qana batmış təbii ki adamdır. Yəni milyonlarla insanın qətlinə səbəb olmuş adamdır, sürgünə səbəb olmuş adamdır. Amma onun Azərbaycanla əlaqəsi haqqında oxumuşdum, amma burada bir dənə də onun rəisinin belə demək mümkündürsə adından oxudum bütün olanları. Burada bir dənə deməli, burada bir neçə məqamlar var. Yəni mən cəmi bir hissəsini oxuyacağım. Orada iş məqamında elə olur ki, bolşevik ideyalarına belə deyə qapanmış bir Rus gənci tuturlar. O Rusiyadan gəlib Azərbaycana. O vaxtı da Cumhuriyyətin bolşeviklərə qarşı belə demək mümkündürsə mübarizəsi ondan ibarət idi ki, tuturdular həmin adamı, sərhədə can çatdırdılar, yallah getdin. Yəni başqa bir asma öldürməz ad, əksər hallarda yox idi. Hər halda mənim oxuduğum, yəni mən tarixçi deyiləm, mənim qarşıma çıxanlarda mən danışıram sizə. Uzun sözün qısası belə bir şəxslə üzləşməli olurlar və xüsusi xidmət orqanları olaraq onlar da həmin şəxsi müəyyən edirlər, gətirirlər anası ilə bir yerdə və soruşurlar kimsiniz, nəçisiniz? Müəyyən olur ki, yəni Rus tələbədir, elə bir ciddi bir ekstremist fəaliyyəti də yoxdur. Anası Rusdur, özü Rusdur. Hə, Nağı bəy Şeyx zamanında qərar verir ki, bunu paraxoda mindirin və yollayın Rusiyaya. Və burada Beriya etiraz edir ki, onda niyə görə belə humanist davranırsan da daha ciddi tədbirlər görmək lazımdır bunlara qarşı. Burada yəni, maraqlı diyalog olur. Deməli, Nağı bəy Şeyx zamanlı deyir ki, Beriya, səni bu qədər qəddar və vəhşi bilməzdim. Sənin haqqında əldə etdiyim məlumata görə, hələ məktəbdə oxuduğun zaman dostlarına böyüyəndə Amerikaya gedib orada gangster olacağını söyləmişsən. Gangster, təsəvvür edirsiniz yəni. Sən demə, Beriyanın deməli məktəb arzusu, uşaqlıq arzusu gangster olmaq idi. Sonra Amerikaya qarşı ən böyük belə deyək, fəaliyyət göstərmiş adamlardan biri idi. Hətta atom bombasının tapılmasında da yəni əsas icraçı o idi də. Lord idi isə icraçı direktor o idi işin. Yanılmamsa Kurchatov alim kimi fəaliyyət göstərmişdi. Beriya isə bütün o planın rəhbəri və Stalin ona həvalə eləmişdi. Amma burada bir çox maraqlı məqamlar var. Təkcə Beriyənin yox, ümumilikdə Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasına qədər bu kitabda nəzərdə tuturam. Yaranmasına qədər onun fəaliyyəti dövründə bir çox faktlar var. Mənə digər maraqlı məqam burada ruhanilərin Fətəli Xan Xoyski ilə görüşüdür. Deməli, ruhanilər Azərbaycanın o vaxtki Şeyxülislamı və müftisi yaxınlaşmışdılar Fətəli Xan Xoyskiyə və ondan hökumətli bir vəzifə istəmişdilər.
Bu da təsadüfi deyildi, çünki Osmanlı dövlətində bir ruhanilərin bir xüsusi bir hökumət səviyyədə də çəkisi var idi. Amma Fətəli xan Xoyski bildirmişdi ki, bizdə din dövlətdən ayrıldı və o lazım deyil belə bir qərarın verilməsi. Və burada bir dənə maraqlı məqam var. Deyir ki, kəndlilər həmin vaxtı Ramazan ayında işləmirlər. Yəni siz ondan sonra gəlin elə tədbir görün ki, bunlar Ramazan ayında işləməyə başlasınlar. Aclıqdır, taxıl yoxdur və s. və ilaxır. Yəni hətta bu belə bir şey qeyd olunur ki, kəndlilərimiz qadınlı, kişili tarlalarda görünməməkdədirlər. Ramazan ayında işləmək imkansız hala gəlmişdi. Məsələn, siz xalqımıza gələcəkdə üzləşəcəkləri aclıqdan danışıb, Ramazan ayında məhsulu tədarük etmələrini, orucu isə gələcək ayda tuta biləcəklərini başa sala bilərsiniz. Bu, Fətəli xan Xoyski dindarlara deyir. Amma belə başa düşdüyüm qədərilə məsələlərdən dindarlar ona razılaşmırlar. Bunu belə bir fantastik bir cahillik kimi açıq qələmə vermək istəməzdim mən. Niyə görə? Çünki Rusiya haqqında da oxumuşdum ki, hətta deməli çarizm dövründə də yəni 19-cu əsrin sonu 20-ci əsrin əvvəllərində də rusların öz bayramları olanda, dini bayramları olanda, pasxamı olanda və yaxud da digərində adını bilmədiyim bayramlar olanda onlar bir uzun müddət işləmirdilər və bu ümumilikdə Rusiya imperiyasının kənd təsərrüfatı üçün ciddi problemlər yaradırdı və bəzi yerlərdə aclığa, taxılın azalmasına səbəb olurdu. Ona görə də açığı bu mənə bir maraqlı gəldi. Amma ki, həmçində Rusiya nümunəsi yadıma düşdüyünə görə mənə lap elə fantastik bir qəribə də gəlmədi açığı deyimsə. Digər maraqlı məqam isə Nağıb əy Şeyx Samanlının Mehmandarov haqqında, Səməd bəy Mehmandarov haqqında bir qeydidir. İndi kitabı əldə edənlər, yeri gəlmiş, yəni kitab cəmi 7 manat 50 qəpiyədir, yəni belə də baxalı kitab deyil də. Kitabı əldə edənlər mütləq 165-ci səhifəyə bir dənə nəzər yetirərdilər. Çünki orada Mehmandarov haqqında deyilir ki, hərbi nazirimiz Mehmandarlı, yeri gəlmiş, niyə görsə Mehmandarlı deyir. Yəqin ki, o vaxtda Mehmandarov yox, ona Mehmandarlı deyirdilər. Hərbi nazirimiz Mehmandarlı Cumhuriyyətimizin il dönümündə, yəni 28 may 1919-cu ildə Gəncə şəhərindəki korpus komandanlığına teleqraf göndərərək təltif olunmağa layiq zabitlərin siyahısını hazırlayın. Gəlirəm yazır. Teleqramdan bir neçə gün sonra o gəlir və siyahını yoxlamağa başlayır. Siyahıda yüzbaşı Süleyman Mehmandarlı da var idi. O bunu görüb soruşur. Bu mənim qardaşım oğlu Süleymandır. Onun olduğunu deyirlər. Demək ki, digərləri də Süleyman kimi. Mən bunları necə tərtif edə bilərəm? Bundan sonra siyahı yenidən yoxlanılır, Süleyman və bir neçə zabitin adları siyahıdan çıxarılır. Yenisi tərtib olunur və siyahı gerçəkləşir. Yeni siyahı gerçəkləşir. Bu çox maraqlıdır ki, yəni Səməd bəy Mehmandarov öz qardaşı oğlunu tərtif etməmişdi. Digər maraqlı faktisi odur ki, o hansısa digər bir qohumu ilə söhbəti var burada. O da Mehmandarlılar nəslindən idi və ona deyir ki, mən artıq polkovnikəm də, niyə görə mənə alay komandanlığı etməyi etibar etmirsən sən? O deyir ki, sən içkini at, sonra sənə etibarlı yer elə. O deyir ki, yəni, deyəsən mənə alay komandirliyi etməyi nəsib olmayacaq. Bayaq da içki barəsində, indi də içki barəsində deyiləndə məndə bir təəssürat yaranır ki, o məhz hərbi işində o vaxtı içki yəqin ki, ciddi bir önəm verilirdi ki, yəni belə şeylər olmasın, çünki bir boşluğun yaranmasına gətirib çıxara bilərdi. Nağıb əy Şeyx Samanlının bu kitabında həmçinin Nəsib bəy Yusif bəyli haqqında da mühüm qeydləri var. Nəsib bəy Yusif bəyli bildiyiniz kimi Cumhuriyyətin baş naziri olub, Cumhuriyyətin son günlərində artıq mühaciyyətə qaçmaq istəyib, getmək istəyib, amma Kürdəmir yaxınlığında qətli yetirilib və onun haqqında məşhur faktlardan biri də budur ki, Nəsib bəy Yusif bəylinin
çantasında yalnız onun pencəyi və şəxsi əşyaları aşkarlamışdı. Yəni baş nazir ölkənin rəhbəri olmuş baş nazir üçün bu təbii ki fövqəladə bir fakt idi. Hamı gözləyirdi ki oradan yəqin ki qızıllar və digər əşyalar çıxsın. Çünki o qaçırdı amma onun içindən yalnız əşyalar çıxmışdı. Yeri gəlmişkən bu çox bir nəmaralı fakt var. Mən o yadından çıxmışdı kimdən oxumuşdum. Orada deyir ki getməmişdən əvvəl həyat yoldaşına cibindən çıxarıb pulları verir və sonra gedir. Məhz o cibindən çıxarır, verir anlayışı var. Deməli bunun heç bir xarici bankda, heç bir yerdə sərmayəsi yox idi. Yəni də məsələn bir hansısa bankın şifrəsini deyərdi və yaxud da qızılı yox idi. Cibindəki pulu verir. Və yəqin ki Cumhuriyyət haqqında az-maz oxuyanlar və bir çox şəxsə onun atasına məktubunu və atasının ona cavabını da bilirlər. Bu mənə çox maraqlı gəlir. Hətta ilk dəfə oxuyandan maraqlı gəlmişdi. Ona görə də mən bəlkə də təkrar olacaq çoxusu üçün. Amma mən istəyərdim ki, həmin atasının onunla məktublaşmasını tezdən oxuyum. Bu çox maraqlıdır. Amma ondan əvvəl mən istəyirəm Nağı bəy Şeyx Samanlının onunla söhbətləşməsindən bir faktı oxuyum. Nəsib bəy Yusifbəyli ona deyir ki, görüşürlər bir günü. Nəsib bəy Yusifbəyli ona deyir ki, Allaha şükür ki, sapsağlamam. Mənim sıxıntım həmişə pul sarıdan olub. Ölkənin baş naziri deyir ha, Nağı bəy Şeyx Samanlıya deyir. Mənim deməli sıxıntım həmişə pul sarıdan olub. Baş nazir olduqdan sonra ondan da qurtuldum. İndi qurtuldum deyir, amma növbətçisinə qulaq asın da. Seym dövründə Tbilisi'dən Maarif naziriydim və aldığım maaş məni təmin etməzdi. Seym, Qafqaz Seymi nəzərdə tutur. Bu, deməli, Azərbaycan Xalq Cümhuriyyəti yaranmamışdan və bütün Qafqazı, daha doğrusu Cənubi Qafqazı birləşdirirdi. Gəncədən atamdan pul istəyirdim. Azərbaycan istiqlalını elan etdik. Cumhuriyyətimizin Maarif naziri oldum. Aldığım maaş yenə də məni dolandırmırdı. Aldığım maaş məni dolandırmırdı. Bunu Cumhuriyetimizin Maarif Naziri deyir. Yani olduğu dövrün deyir. Parlamentimizde olsun, parti daxilinde olsun, ümumiyyətlə xalqımızın hər sinifi məni sevir. Hər kəsdən hörmət görməliyəm. Bu sözləri Nəsib bəy Yusifbəyli deyir təbii ki. Elə gün olmur ki, cəmiyyətimizin keçirdiyi gecələrə dəvət olunmayım. Hamısının da dəvətini qəbul etmək lazımdır. Çoxusuna sıxıla-sıxıla biraz maddi köməkliyə edirdim. Yəni, pulu azdı deyənə deyir ki, sıxıla-sıxıla köməkliyə edirdim. Amma baş nazir olduqdan sonra bu məsələlər də öz həllini tapdı. Bu deyir ki, baş nazir olduqdan sonra bu məsələ həllini tapdı. Bütün bu məsələlərdən oxuduqlarımdan başa düşürsünüz ki, bu çox qismən həllini tapdı. Adam yenə də puldan şikayətlənirsə ölkənin birinci şəxsi olduğu halda. Demək tutaq ki, indiki ilə müqayisə etsək, 700 manat alırdı, heç nəyə çatmırdı. İndi 1000 manat almağa başlayıb, artıq nəyə çatmağa kifayət edir, çatır və biraz indi sevinir də ki, artıq pulum çatır. Və atasına məktubu var, onu oxuyacağım indi sizin için. Daha doğrusu atasının buna məktubu var, onu oxuyayım sizin için. Əziz oğlum, artıq səbrim tükənib, dözə bilmirəm. Hamısını yazacağım. Sıxıntı içində borc alaraq sənin ali təhsil almağını təmin edə bildim. Ali təhsilini bitirib Gəncəyə qayıdanda artıq hər şeyin rahat olacağını yəqin etdim. Sən Gəncəyə gəlib bələdiyyədə ərzaq işləri üzrə müdür oldun. Sənə yenə mən baxdım. Məndən yalnız pul istədin. Adam Gəncədə əməlli başlı vəzifədə dedi ki, məndən pul istədin. Atası deyir də buna. Sonra Tbilisiyə gedərək Seymin Maarif naziri oldun. Bayaq dediyim, Cənubi Qafqaz ölkələrini birləşdirən Qafqaz Seyminin Maarif naziri oldu. Aldığın pul ilə yenə özünü saxlaya bilmədin. Bir neçə dəfə pul istədin, göndərdim. Sonra Azərbaycanın istiqlalını elan etdiniz. Gəldin Cumhuriyyətimizin Maarif naziri oldun. Dövlətimizin mərkəzi olan Bakıda işlədin. Yenə aldığın maaş səni təmin etmədi. Bunlar Gəncəli idilər. Atası da Gəncədəki mülkündə yaşayırdı. Ona görə Bakını belə xüsusi vurğulayır ki, sən Bakıya götürdün. Yenə məndən pul istədin. Həmişə göndərirdim. Adına olan torpaq sahəsinin bir hissəsini satmışdım. Görürsünüz. O pullardan da sənə göndərdim. Bugün isə baş nazirsən, dövlət başçısısan.
yəni ölkəmizin padişahı olmusan, yenə bağımızın qamışını mən alım. Orada indi abadlıq işləri görmək lazım idi. Atasına xahiş eləmişdi ki, o işləri Səngöldə pul satmır da. Sən pul göndərə bilərsənmi? Atası buna deyir ki, sən pul göndərə bilərsənmi? Yəni başa düşür ki, təbii ki, pul yoxdur. İndi bir növ sataşır da ona. Ona görə də bu həmin dövrdə yaşamış, işləmiş, böyük xidmətlər göstərmiş insanları, yəni sevgisiz, məhəbbətsiz, böyük şövqlə sevgisiz, məhəbbətsiz təsvir etmək olmaz. Onları həmişə böyük şövqlə oxuyuram. Bu adamlar demək olar ki, belə deyək də, cırmaqla, belə dişləri ilə, hər şey ilə də mübarizə aparırlar ki, bizə Azərbaycan dövlətini və istiqlalını bəxş etsinlər. Mənim tarix müəllimim, universitetdə olmuş tarix müəllimim Boran Əziz həmişə onlar haqqında o kişilər deyə müraciət edirdi. Mən də bugün Nağı bəy Şeyx Samanlının bu kitabından bir iki fakt deyib onları belə demək mümkünsə yad etmək istədim. Sonda biraz o dövrdə etmək istədikləri Cumhuriyyətimizin amma təəssüf ki edə bilmədikləri bir məsələni demək istəyirəm sizə. O da bu kitabda var, orada mütləq görəcəksiniz. Nağı bəy Şeyx Zamanlı deyir ki, bizim çox böyük planlarımız var idi. Biz Azərbaycan-Ermənistan münaqişəsini ümumiyyətlə sonlandırmaq istəyirdik və bunun da çıxış yolu kimi əhali mübadiləsini görürdük. Yəni Azərbaycandakı ermənilər Ermənistana, Ermənistandakı azərbaycanlılar Ermənistandakı azərbaycanlılar Azərbaycana gətiriləcəkdi və bununla da münaqişə olmayacaqdı. Maraqlı mənə gəldi ki, dünəndə Əli və Ninonu biraz oxuyordum əsəri. Orada da Əlinin belə bir sözü var ki, inşallah problemlər qutarsın, bəs əhali mübadiləsi olsun. Çox maraqlı. Bə, indi ağlıma gəldi o məsələ. Hə, yəni təəssüf ki, bu reallaşmadı. Əgər reallaşsaydı, prinsipcə nə bizim aramızda ya iki münaqişə olardı, ya nə Qarabağ problemi olardı. Çünki onun bir motivi olmazdı da. Amma təəssüf ki, bütün bu məsələlər Cumhuriyyət bu ideyalarını reallaşdıra bilmədiyinə görə olmuşdu. Digər məsələ isə dəmir yolunun pulsuz olması idi. Bu da mənə çox maraqlı gəlmişdi ki, sən demə Cumhuriyyət dövründə dəmir yolunu pulsuz eləmək bir istəkləri var idi. Düzdür, onu heç vaxt bir qanun halına gətirə bilməmişdi, amma Nağı bəy Şeyx Zamanlı yazır ki, onu etmək istəyir də, indi ölkənin xüsusi xidmət orqanlarına rəhbərlikdə yəqin bir şey bilir də deyirsə, yalnız bir neçə il əvvəl bütün ölkə səviyyəsində ictimai nəqliyyatın pulsuz olması, o da yalnız səhv etməmişsə 20 yaşına qədər ya da 21 yaşına qədər cavanlar üçün olmuşdu. O da Lüksemburqda olmuşdu. Bir də bildiyim qədərilə Estoniyanın paytaxtı Tallində ictimai nəqliyyat pulsuzdu. Yəni digər yerlərdə yoxdur belə bir. Var da yəni kiçik-kiçik şəhərlərdə var da belə böyük miqyasda yoxdur. Bir çox şəhərlər var ki, orada var amma kiçik-kiçik şəhərlərdə. Ölkə miqyasında, böyük şəhər miqyasında adlarını çəkdiyim Lüksemburqdur və Estoniyanın paytaxtı Tallindədir. Sən demə bizim babalarımız yəni 100 il öncə belə bir problemin üzərində düşünüblər və çalışıblar və bu o insanlar idi ki, hansılar ki, bayaq dediyim kimi maaşları elə çox deyildi, heç nəyə özlərini də pul çatmırdı, hətta bəzi hallarda mebelə də pullar çatmırdı. Bunu bilmirəm, harada oxumuşam, yoxsa Müsəllim Həsənovun ola bilsin ki, tarix haqqında araşdırmalarında qulaq asmışdım. Deməli, belə bir məsələ var idi ki, hökumət iclaslarının birində müzakirə olunmuşdu ki, bəs nazirlərə, hökumətin bəzi nazirlərinin evlərində mebel yoxdur və onlara stol vermək lazımdır ki, evlərində heç olmasa qonaqları qarşılaya bilsinlər. Yəni təsəvvürləyirsiniz, adam ölkənin hansısa bir sektorunun idarə edicisidir, nazirdir, amma ki o stoldan da məhrumdur və hökumətin qərarına görə onlara ikinci əl işlənmiş deməli stullar verilmişdi və o qərarla verilmişdi ki, əgər onlar nazir postunu tərk etsələr, ya həmin stulları geri qaytaracaqlar, ya da ki
Onlar o həmin stulların pulunu verməlidir. Və hətta nazirə stul verəndə də Cumhuriyyət dövründə belə demək, detallı və belə bir haqq hesabları var idi. Ona görə də yenə də dediyim kimi bu şəxsləri böyük sevgi ilə anmamaq mümkün deyil. Hansı ki, bugün biz etdik. Sakit Redaktor podcastı burada yekunlaşır.